Ermənistan rəhbərliyi hər cür yalan və əyri yollarla öz vətəndaşlarını Qarabağda müharibəyə getməyə, daha doğrusu ucuz ölümə göndərməyə çalışarkən, zorla cəbhəyə çağırılanlar arasında narazılıq kartopu kimi getdikcə böyüməkdədir. Musavatkom artıq müharibə bölgəsində yer dəyişmə əmrini yerinə yetirməkdən açıq şəkildə imtina edən erməni hərbi hissələrdəki ixtişaşlar barədə məlumat verib. Təhdid və həbs hədələri altında adamları cəhbəyə getməyə məcbur etməyə çalışan Ermənistanda bundan ötürü hərbi polis qüvvələrindən istifadə olunur. Lakin hərbi polis ilk fürsətdə erməni əsgərlərinin qaçıb dağıldığı Qarabağda bu işin öhdəsindən gəlməkdə acizdir. Sosial mediada həmin hərbiçilərdən birinin erməni dilində müraciəti yayılıb. Belə ki, Ermənistanın Çarinsaman şəhərində hərbi xidmətə çağırılan Vahey Abrahamyan Qarabağdakı cəhbənin bir hissəsində döyüşməkdən imtina etdiyinə görə ölümün onu labid olaraq gözlədiyi ən bərbat yerə, məqsədli şəkildə köçürülüb. Abrahamyan silahını səngərdə qoyub oranı tərk etmək istəyib. Lakin komandiri bunu görüb. Müharibə dövrünün qanunlarına görə o sadəcə güllələnməli idi. Ancaq erməni komandir sözün həqiqi mənasında dəhşətli bir qərar verib. Vahenin ayaqlarına güllə atıb və səngərdə onu ölmək üçün qan içində ataraq gedib. Fəqət taliyə başqa cür gətirib və o sağ qalıb. Ardınca erməni səfərbərliyi ilə əlaqədar qəddar gerçəklikləri ifşa edib. Bu da ondan ibarətdir ki, Ermənistandan olan gənclər öz vətənlərini hesab etmədikləri Qarabağ uğrunda vuruşmaq istəmirlər. Onlar artıq başa düşdülər ki, Qarabağ Azərbaycandır. Ermənistan rəhbərliyinin də bunun anlamasına çox az qalıb. Vahey Ermənistanın gənc vətəndaşlarının həyatını xilas etməyə, onları Qarabağ cəhbəsinə göndərilməsinə icazə verməməyə çağırır.